Günlərin ayrılmaqda ciddi olduğunu görən yarımadanın sahibi müdaxilə etməli olur. Belə adi bir məsələyə görə bir ailənin dağılmasına göz yummaq olmaz. Günlər, məncə əsəbi davranma. Biraz səbr elə. Mən bugünə kimi səbr eləmişəm. Bugünə kimi belə davanız olmur? Bax, bu birinci davadır. Birinci davadan insan boşanar. Danışmaq istəmirəm ümumiyyətlə onunla. Mən qərarımı vermişəm. Mən istəmirəm ki, burada yarmada da boşanma olsun. Biz əksinə burada insanlar mehribanlaşdırmaq üçün gətirmişik. Sən hamiləsən, heç yeri var bu hərəkətin. İndi bu halda Fərid haqlıdır, sən haqsız çıxırsan. Mən çox əsəbləşdirdim. Kiçik bir şeyə görə insan ayrılar. Danışmaq istəmirəm mən. Sən qaynananın adı nədir? Sərbinəz. Mən onu yığam, sən qaynananla. Yox, danışmaq istəmirəm. Çox sağ olun, biz də yaxşıq. Sərbinəz xan, burada Fəridlə Gülnar dalaşıb. Və heç nə, adi bir şeylərə görə də iş görmək istəmir, Fərid yorulub. Qız daxı hamilədir. Mən bilirəm ki, siz Gülnarla daha yaxınsınız, nəinki Fəridlə. Ağlayır, özünü öldürür. Bayaq da müsahibə almışam. İndi də durub yanımda deyir ki, mən boşanacam deyir. Hazırlaşır ciddi-ciddi. Siz bura iki dəfə gəlmişsiniz, abi. Çəkliyə eləyə bilmirsiniz siz bunlara. Ayıbdır axı, belə şey olur. Bir də işə görə. Nə bilim, bayaq atışdıq, biraz qırışmamız oldu. Heç nə ondan əsəbləşdim, yəni. Fərdin hərəkətlərini əsəbləşdim. Mən qərarımda qətiyəm, yəni bugünə kimi Fərdə həmişə sakitləşdirmişəm, amma indi yoxdur daha. Çünki çox üstümə gəldi, çox əsəbləşdirdi. Hər dəfə onun əsəbini çəkməli deyil, amma bu halımla. Sən uşağı niyə düşünmürsən yaxşı? Fərd də düşünmür. Fərdlə özüm danışdım, gördüm ki, heç nə vecinə deyil. Onun vecinə deyilsə, mən də münasibətlərə son qoyuram. Ver mənə, sən düzgün danışmırsan. Sərbinəz xanım. Mən xahiş edirəm, mən deyəsən bacara bilməyəcəm bu ikisi ilə. İndi belə yavaş-yavaş danışır, telefona adboy verəndən sonra başlayır ağlamağa, özünü öldürməyə. Uşaq var qarnında, bətnində uşaq daşır, belə olmaz axı. Mən xahiş edirəm, siz durmayın. Bir dəqiqə durmayın, özünüzü yetirin yarmadıya. Çünki bunları barışdırmaq lazımdır, başqa cür olmayacaq bu iş. Fəridə də verim danışın, Fərid. Gəl xahiş edirəm. Gəl, gəl danış da. Fərid ümumiyyətlə telefona gəlmir, xahiş edirəm. Bugün axşama yaxud da ki, sabaha özünüzü yetirin.